Ceyran bəylər əmi, gözdə görünə deyirəm, həqiqi buraya bax sən Allahın adı. Elə bil, əlinlə rəssam çəkib yeyik. Sən Allah, bura baxdana. Yerə bax, ey, yerə, yerə, yerə. Bax, buna, buna, buna bax, buna bax, gör da, gör da, gör. Gəl, gəl. Axtarı da kəhətlər yazıq, əli ki, yaman qaçdıq, ha, bugün nə tər çıxdıq saradan. Gece ilə plan quruldu, taktiki hazırlıq. Lerinkənin içindən, olsam ilə bir şey baxı, efendim, sonra ona getirmiş yerini o Bacorgun tərəflərlə, oradan bir dəri bu dağlara, gəlir də cüyürə. Gelir də axşı, bir bu, burada keçinin məsəlidir. Elə olur, bizim evi ikisi gəlir. Əlim gedir, dədən, onda əlim də bir yerdə qalırlar. Qaçdıq, iyi qaçdıq, büyün işdən qaçmışıq. Hələ, çıxmışıq aradan. GoPro sinema video. Çox gözəl, çox təmiz, yəni təbiətin saf qaldığı yerlərdir, həddindən artıq. Hə, and ol Allaha, hə. Ha bəylərim, sən ziyarın açır. Sənlə gəlməyin ayrı ləzzəti var. Nə də bilərsə bir iki gündən bağlı bəylərim. Hə, bir üçü gündə yenə yadigar kimi bir şeydir. Bir şey pamyat edirsən, yadigar edirsən. Dur, oradan çəkəcək. Sən dur, hə, sən dur. Bir üçü gündə yenə bir yadigar kimi bir şeydir. Gəliş gəzir, indi o türkü də nətərləri olmasa da olar. Amma gəzmək ayrı şeydir. Allah canımıza sağlıq versin. Amin, amin. Həmişə gəzir. Allah səni var eləsin. Sənlə gözəldir bu dağları gəzmək. Vallahi sağ ol, var ol, öpürəm səni, canın sağ olsun. Var ol, var ol.